Bazardüzü zirvəsi 4466 metr hündürlüyü ilə Azərbaycanın ən yüksək nöqtəsidir. Biz bunu məktəb vaxtlarında dərsliklərdən oxuyurduq, eşidirdik. İndi bu zirvəyə çıxmaq dağçıların hamısını həyəcanlandıran bir məsələdir. Bizim yürüşlərimiz daha çox zirvələrə yay aylarında başlayır. Bu zirvə yürüşlərinin içində Bazardüzüdür, Şahdağdır, Tufandağdır və 4000-lik Azərbaycanın bütün zirvələri olur. Bazardüzü Qusarla Rusiyanın sərhəddində yerləşir. Amma bura Qubadan gedirik. Ən məşhur gedilən yol Xınalıq kəndindən keçir. Kəndin özündən əlavə yolu mənim üçün çox maraqlıdır. Yolun kənarında böyük bir kanyon var, dağların arasında çox uzun bir yol var və s. Yəni yolunu getmək kəndin özü qədər ən az maraqlıdır. Burada həm Xınalıqda qalmaq, həm də Bazardüzünün birinci kampına qalmaq olar ki, bunu biz fərqli əvvəllər eləyirik. Nifayətlə getdiyimizdə Xınalıqda qalmağa üstünlük verdik. Burada bir gecəni əvvəlcədən tez edib qalmaqdakı məqsəd iştirakçının bədəninin buna uyğunlaşması idi. Səhər Qaz 66 maşınlarına yığılırıq və səfərimiz başlayır. Əvvəlcə gedirik Xınalıq kəndinin qutaracağına, orada Şahdağ Milli Parkının ərazisinə daxil oluruq. Milli Parkın ərazisinə girəndə da iltizam yazılır. Bütün iştirakçılar bunu imzalayırlar ki, təhlükəsizlik qaydalarına riayət edəcəklər, təmizlik qaydalarına, Milli Parkın daxili qaydalarına riayət edəcəklər. Milli Parkdakı bu rəsmiləşdirmə siyahıların yoxlanması prosesi qutarandan sonra gedirik Dövlət Sərhəd Xidmətinin yoxlama nöqtəsinə. Burada da yenə əvvəlcədən göndərilmiş siyahılar yoxlanır. Ondan sonra saat yarımlıq bir səfər başlayır Qaz 66 maşınlarında. Bu səfərin çox da rahat olduğunu deyə bilməyəcəyik. Çünki o Qaz 66 maşınlarında yolda narahat olduğuna görə sirkələnirik yol boyu. Digər tərəfdən də həmin yollar bir tərəfi uçurum olan çox dar yollardan keçirik, amma mənzərələr möhtəşəm olur. Maşınlarla olan səfərin birinci hissəsi Şah yaylağına çatanda bitir. Şah yaylağı çox böyük, geniş bir yaşıllıq ərazidir. Xüsusilə yaz vaxtı, yayın əvvəllərində gedəndə belə göz gördüyüncə uzanan yaşıllıqları görmək olur. Çox böyük qoyun sürüləri olur ərazidə. Yaylağa düşən kimi qarşıda Şahdağ massivi və Şahdağ zirvəsi, hansı ki üstündə başqa zirvələr də var. Bunlar bizi qarşılayır. Şah yaylağına çatmışıq. Ətrafda zirvələri görürsüz. Burada təxminən 10 dəqiqə istirahət edib, istəyənlər də bu Şahdağ zirvəsinin önündə şəkil çəkdirir. Ondan sonra yolumuza davam edəcəyik. Uzaqda görünən zirvəsində qar olan dağ Bazardüzüdür. Biz ora gedirik. Ətrafındakılar yenə 4000-lik zirvələrdir. Yayın ortalarında gələndə tamamilə yaşıl olur və indi maşınla getdikcə də çəkəcəm. Çox böyük bir ərazidir bura. Şah yaylaqda qışda da olmuşam mən. Bizim dostlarımız itmişdi orada. Mən 3 aydan çox orada axtarışda olmuşdum. Sonradan xəstələndim, səhhətimlə bağlı Qubaya düşmüşdüm xəstəxanaya. Yəni orada Şah yaylaqda həm bizim üçün çox pis xatirələr var uşaqlar itdiyi üçün bu Məhmudlar istiqamətində. Həm də belə yaxşı xatirələr var. Hər dəfə turda yeni insanlar tanıyırsan. Yəni onlarla hər hansısa bir münasibətin olur. Şah yaylağındakı bu səfər təxminən 1 saat davam edir və çatırıq 2900 metr hündürlüyə Bazardüzünün birinci düşərgəsi olan yerə.
İndi maşınlarla səfərimiz bitdi. Xınalıqdan hosteldən gəldik. Bazardüzün 1-ci kampiyinə, hamının tanıdığı 1-ci kampiyinə Şahyarağın başı 2900 metr. Buradan hərəkət eləyəsi Bazardüzün 2-ci kampiyinə 250 metriyə. Maşından düşdüm mən. Başlayasınız çünki çantaları yığasıyor, yürüyüş qruplarınızı deyib 10 dəqiqə ərzində başlayasınız yuxarı qalxmaq 2-ci kampiyə. Maşınlardan düşüb çantalarımızı götürürük, hər kəs öz əşyasını götürür və təxminən 3 saat davam eləyəcək bir piyada səfər başlayır. Çayın kənarı ilə, dağın ətəyi ilə, buzlaqların üstü ilə davam eləyir. Dağın kənarında çox böyük kütlədir. Baxanda elə bilirsən ki, qayadır, üstü də torpaqdır, belə daş parçalarıdır. Amma altından su keçir və qarın izini görə bilirsiniz oradakı ağdır. Bəzi hissələrdə böyük dağ kimi görünür, amma çay aşağısından deşir keçir. Maraqlı bir təcrübədir və biraz qorxuducudur. Çünki bəzi hissələrdə buzlağın altından çay keçir və biz onun üstündən keçib yola davam edirik. Bir müddət buzlağın üstü ilə getdik. Çay yox idi. Bura çayın buzlağın altına girdiyi hissədir. Bu hissələr də yenə əriyir, axır hamısı. Belə bir böyük buzlaq kütləsi. Birinci düşərgədən ikinci düşərgəyə hərəkət edəndə çoxlu dağ çaylara keçməyə məcbursan. Həmçinin də buzlaqlar, yəni bəzi hallarda təhlükəli də ola bilər. Yəni belə çaylardan düzdür, iştirakçı yıxılası olsa, bəzi yerlər istisna olmaqla ciddi bir təhlükə olmaz, çayın aparmaz harasa. Amma bunun üçün əlbəttə ki, pis olasıdır. Çünki axşam çox soyuq olasıdır günəş batandan sonra. Bu kampda bu paltarları qurdacaq imkanı yoxdur. Səbəbçi üçün təbii ki, yürüyüşə çıxa bilməyəsidir, əgər paltarları islah olsa. Ona görə də burada çaylardan keçəndə bəzi hallarda biz iştirakçıların sumkalarını götürürük ki, birdən tullandı eləyəndə çantası düşər, paltarlar islanmasın və ya qidalar islanmasın deyə biz bələdçi olaraq olan çantalarını çəkirik. Ondan sonra iştirakçılar çayın üstünə adlayaraq çəkirlər. İkinci düşərgəyə gəlib çatırıq qrup iştirakçıları ilə bir yerdə. Düşərgə seçimində ciddi qərar vermək lazımdır, yəni səhv eləmək olmaz. Həm qıraqdan gələn təhlükələrə qarşı, həm ətrafı daha yaxşı görmək, çadır qurduğumuz zəminin düz olması, yəni axşam iştirakçılar rahat yatsın deyə. Yəni burada da biz bunu düşərgə iştirakçılarına həm çadır quranda, həm də belə ümumiyyətlə təlimatlandırırıq. Və böyük gün gəlir, dırmanışa başlayacağımız gün. Bugün 8 avqustdur, zirvəyə çıxacağıq. Səhər saat 2-də oyandıq. İndi hazırlıqları görüb saat 3-də yola düşəcəyik. Oyanandan sonra yürüyüşə başlamaq üçün 1 saat vaxtımız olur. Bir qaydar çay içirik isinməkdən ötürü. Bir də yüngül bir-iki şey yeyib başlayırıq yürüyüşə. Biz bayaq danışdığımız birinci düşərgədən ikinci düşərgəyə gələndə qrupun yürüyüş tempinə baxırıq, sürətinə baxırıq. Zəif bir qrupdursa, onda biz mütləq gecə saat 2-də oyanmağa qərar veririk. Yox, qrup biraz sürətli qrupdursa, biz gecə saat 3-də oyanmağa qərar veririk. Hamı hazırlaşıb, gecə ya 3-də biz yürüyüş başlamalıdırsa, artıq hər kəs bilir ki, saat 3-də hazır olmalıdır. Toplanma yerimiz olur və biz orada artıq yürüyüş iştirakçılarını yürüyüşlə bağlı təlimatlandırmağa çalışırıq. Yəni burada tozluq geyinməyi məsləhət görürük, mütləq tozluq olmalıdır, baş fənərləri hamıda olmalıdır və bunlardan əlavə olaraq yürüyüş anında cığırdan çıxmamalarını və yürüyüş anında daş gələrsə hansı hərəkətdə edəcəyini onlara başa salmağa çalışırıq. Daş gələndə burada bəzi yerlər var, daşlar köşəyirlər var. Daş görəndə sağdan gəlsə sağdan daş, soldan gəlsə soldan daş deyin, qışqırın, aşağıdakı məlumatlandırın. Əgər daş üstədə gəlirsə tutmağa çalışmayın daşı. Keçirsə keçir geçsin, əgər mümkün deyilsə biraz kampiyyə saxlamağa çalışın. Ya daşın üstə qaçmayın saxlamaq. Bir 10 dəqiqəlik yürüyüşdən sonra bir çay keçirik. Bu iyun aylarında daha çox çay buzlaq olur. Təbii ki, iyul-avqust aylarına gələndə artıq bu çay ərimiş olur və çayın üstündən atlayıb keçməyə məcburuq. Ortada bir bələdçi, başda bir, arxada da bir bələdçi dayanır və buradan yürüyüş iştirakçılarını əlindən tutub da çaydan keçirməyə çalışır. Ondan sonra başlayır Bazardüzünün məşhur ziqzaqı. Bazardüzünə həm qalxanda, həm də düşəndə çox uzun bir hissə var. Uzundur və çətindir və get-get bitmir yol. Biz gecə 3-də başladıq bu ziqzaqı qalxmağa. Səhər saat 6 idi, gün işıqlaşırdı.
Hələ də ziqzaqın içindəydik. Yəni 1 saat da hətta davam elədi. Ondan sonra su ayırıcı ilə artıq yol getməyə başladıq. Gecə yürüyüşə çıxmamızdakı məqsədlərdən biri də, yəni getdiyimiz yolu görmədikləri üçün psixoloji olaraq daha özlərini hazır hiss edirlər. Burada yol çox dik olduğu üçün mütləq ziqzaq hərəkət etmək lazımdır. Yəni ziqzaq dediyimiz Z hərfi. Yəni bu ziqzaqa axşam qalxanda hiss eləmirlər. Amma düşəndə, yəni 90% iştirakçı həqiqətən o ziqzaqa qalxdığını inana bilmir. Günün işıqlarının tam olaraq düşdüyü, bizim gördüyümüz ətrafın işıqlandığı vaxtlarda biz 4000 metr hündürlükdə idik. Əvvəlcə yolu qalxanda dağlar görsənirdi ətrafda, qara-qara iri kütlələr. Gün düşdükcə üstündəki buzdaqlar parıldamağa başlayırlar. Yəni o hündürlükdə günəşin çıxdığını görmək üçün sırf o zəhməti çəkib o hündürlüyə qalxmağa dəyər. Zirvəyə doğru gedəndə təbii ki, yarım saatdan bir, 40 dəqiqədən bir, yəni qrupa görə və yürüyüş tempimizə görə istirahətlər, fasilələr verilir. 4100 metrdəyik. Qrup dincəlir. İndi buradan yenə su ayırıcı ilə davam edəcəyik. Kənardakı dağlar görsənir. Möhtəşəm mənzərə var. Sırf bu mənzərə ilə yerimək üçün bu dağlara gəlməyə dəyər. Yəqin ki, həm gecə yuxusuz olmağın ya da gecənin yarısında durub yola qalxmağın təsiri var. Həm də ki, yüksəyə qalxdıqca oksigenin biraz seyrəkləşməsinin səbəbidir ki, təxminən 4200 metrlərdə idik. Addımı atırdım, o bir addımla digər addım arasında yuxluyurdum. Və sonra ayılırdım, yenə davam edirdim. Bu təxminən 10-15 dəqiqə davam elədi. Sonradan amma bədən uyğunlaşdı və başladıq getməyə. Düşərgəni lap aşağıda görmək olur. Biz qaranlıqda başlamışdıq. İndi yavaş-yavaş gün çıxır. Günün çıxmağını bu qədər hündürlükdən görmək də zövqlüdür. Amma yol yorucudur. Aşağı templə gedirik ki, hər kəs gəlib çata bilsin. Amma ümumiyyətlə, yəni Azərbaycanın ən hündür zirvəsinə yaraşacaq bir çətinliyi var, yoruculuğu var. Xüsusilə 3500 metrdən sonra yüksəyə qalxdıqca yerin quruluşu dəyişir. Bizim bu ziqzaq dediyimiz hissədə əvvəlcə başlayır qum kimi, ayağını qoyursan və aşağı sürüşür. Biraz yuxarıda daş parçaları iriləşir, amma yenə də üstünə basanda sürüşür aşağı. Biraz da yuxarı qalxanda qayalardır, amma qayalar çox kövrəkdilər. Belə əlinizlə biraz basanda çox rahat qırılırlar. Biraz da yuxarı qalxanda bu təmiz ovulmuş halda olur. Ovucunuzla götürə bilirsiniz. Toz kimi olur. Amma əgər əlcəksiz əlinizə götürsəz bir neçə yerdən deşir. 4300-lərə yaxınlaşdıqca bu qaya parçaları daha da xırdalanır. Belə ovucla götürülə biləsi qayalar olur. Bir də biraz kəskin olur. Yəni məsələn, əlimə batdı bir dənəsi hal-hazırda. Yəni əlinizə əgər yerə belə möhkəm qoysaz, qaldıranda qanamış olur bir neçə yerdən. Yürüyüş davam edir beləliklə. Biz zirvəyə doğru gedirik. Burada yürüyüş iştirakçıları təbii ki, yol uzandıqca, məsafə uzandıqca, həm də gecədən yola çıxırlar, qaranlıqdan işığa düşürlər. Bunlara psixoloji olaraq pis təsir edir, çünki artıq suallar da verməyə başlayırlar. Nə qədər qaldı, zirvə görünürmü, ya görünmürmü? Burada da havanın əslində açıq olmasında bir müsbət cəhəti odur ki, zirvə çox vaxt o qayalıq dediyimiz yeri qalxandan sonra zirvə uzaqdan görünür. Görünəndə burada yürüyüş iştirakçılarını az da olsa aldada bilirsən ki, məsələn zirvə görünür, 1 saat oradasın, amma əslində 2 saat yarım yolu var. Yəni belə suallar olur. 4200 metr hündürlükdəyik. Uzaqda bazar düzü görünür. Hər yer qaya parçalarıdır. Görürsünüz ətrafı. Və burada bir dənə ot bitib. Çox maraqlı. Bu yolda ancaq bundan var. Belə nadir hallarda qayaların, kəskin qayaların, daşların arasında bitib. Dağ zirvələrində lövhə olur, bir dəmir işarə ola bilir və ya büst ola bilir. Hansısa formada bildirilir ki, bura həmin zirvədir. Bazar düzündə də belə hündür bir dəmir var. Biz yaxınlaşmışdıq ora, uzaqdan görünürdü dəmir. İstirahət üçün dayandıq. Mən əvvəldən getmək istədim. Hətta biraz qaça-qaça getdim ki, qrupdan əvvəl gedim, orada bir video çəkim. Həm o qaçmağın verdiyi təngi nəfəsliyə görə, həm də uzun zamanda planladığımız bir şəkildə zirvəyə çatdığımıza görə çox həyəcanla qarışıq bir təngi nəfəslik var idi. Maraqlı hisslər idi. İlk dəfə ora çatanda o dəmiri görəndə o Azərbaycanın ən hündür nöqtəsinə zirvəyə çatmaq. Bazar düzü zirvəsi. Çatdıq. Bizim bəxtimizdən çox gözəl hava var idi. Möhtəşəm bir hava idi. Həm axşam çadırları qurduğumuz yerdə çox yaxşı hava var idi. Həm bugün qalxdığımız müddət ərzində günəşli olsaydı bizi yandırardı. Amma
Güneş olmadı, kölgəlik, rahat bir havada qalxdıq və qrupumuz da gəlir. Çox gözəl bir hisdi, çox gözəl bir andı. Həyatımdakı ən önəmli anlardan biridir. Bu arkadaki işaret Bazar düzünü göstərir. 4466 metr hündürlükdəyik. Uzun zamandır video paylaşıram və orada hazırlıqdan, məşqlərdən danışıram. Və nəhayət çox şükür ki, onları zirvəyə çıxmış olmaqla necə deyək, tamamlayacağıq. Bizim bəxtimizdən həm əvvəlki günlərdə yürüyüş müddətində, həm həmin zirvəyə çıxış günü 8 avqust tarixində və zirvədə də açıq hava var idi. Bu hər deyən təsadüf olunmur. Dediyim kimi bizim bəxtimizdən idi. Ətrafda Azərbaycanın demək olar bütün 4000-likləri görünürdü, digər yüksək dağlar görünürdü və Dağıstan ərazisi çox açıq görünürdü. Orada bir Kuruş kəndi var. Oranı aydın şəkildə görmək mümkün idi. Burada Explore Mountains komandasının əsas bələdçisi Rinatla eyni vaxtdaydıq orada. Deməli bu yürüyüş 8 avqust biz alpinizm gününə həsr eləmişdik. Deməli 25 nəfər iştirakçı gəldi və 25 nəfər iştirakçıdan hal-hazırda 23 nəfər iştirakçımız zirvəyə qalxıb. Hava çox gözəldir. Qalxdığımız müddət isə 5 saat yarım. Çox qəşəng bir vaxt. Çox yaxşı göstəricidir. Çox yaxşı bir göstəricidir. Hamının nastroyeniyası çox yüksəkdir və uşaqlar, yəni hamı necə deyirlər, bilmirəm, nəyə görəsə məni təbrik edirlər. Bir daha təbrik edirəm. Güman edirəm çox qəşəng videolar. Hamınızı dəvət edirəm bizim dağları bizimlə kəşf edin. Explore Mountains. Explore Mountains with us. Zirvəyə çatırıq. Burada qrup iştirakçıları şəkil çəkdirir. 15 dəqiqə, 20 dəqiqə nə qədərsə vaxt keçiririk. İndi havadan və gəldiyimiz vaxta görə təbii ki, düşüb maşınlara çatmalıyıq deyə. Burada istirahət edəndən sonra eniş başlayır. Bu zirvəyə getmək təxminən 4 ay əvvəldən başlamış bir hazırlıq müddəti var idi. Bizim hazırlaşma proqramımıza müşfiq təyin eləmişdi və nələrlə qarşılaşacağımızı təxminən demişdi. Ona görə həm fiziki hazırlıq var idi, həm psixoloji hazırlıq var idi. Təxminən bilirdim ki, buradan bura getmək üçün neçə saat vaxtımız gedəcək. Zirvəyə qalxmaq və düşmək təxmini olaraq məsələn 8 saat 10 saat arası dəyişir. Bir qrupla biz zirvəyə qalxanda sürətinə asılı olaraqdır, yəni qrupun vaxt dəyişməsi. Burada enilir artıq kamperinə, təzədən düşərgə çadırlar sökülür və birinci dediyimiz düşərgə maşından düşdüyümüz yerə qədər eniş olur. Yəni burada Bazardüz zirvəsi yürüyüşü bitir. Yəni çox adam elə bilər ki, qalxmaq daha təhlükəlidir, amma əslində enmək qalxmaqdan da təhlükəlidir. Yəni düşəndə qəzalar həmişə qalxandan çox olur. Və biz bunu qarşısını almaq üçün bələdçisiz heç bir qrupu ziqzaqdan aşağı qədər düşürmürük. Yəni mütləq bir bələdçi olmalıdır qabaqda.